Bax, özü üçün münasib qiymətə yaxşı ev axtaranlar. Bax, həyəti bacası genişliyinə bax. Yəni özü üçün ev axtaran kürsülü plus 2 mərtəbə, qiyməti də çox münasib. İstəyirsə əlaqə saxlayın, gəlin baxın. Bax, tam siz axtardığınız ev budur, bax. Səkkiz daş kürsüdür. Böyrünə keçmək olur. Pultla açılan darvaza. Evin də özü ürəyin istəyən kimi. Evin içində çəkəcəm. Yerləşmə yeri də əla. 113-ün yolundadır. Yola 80 metr məsafədə. Bax, bu da evimizin içi. Görsən, təmirli evdir. 2 mərtəbə, 4 otaq. Girəndə sol tərəfdə zaldır. Qəşəng geniş zalımız var. Bəlkə də sənə deyim 40 kvadratdır. Təmiri qaydasındadır. Ürəyin istəyən kimidir. Gir yaşadır. Demirəm super təmirdir. Gir yaşa evdir, bax. İstəyən olsa, o rəng xoşuna gəlməsə, aboy dəyişib. Təzə aboylardan, ağ rəng aboylar var, onlardan vara bilər. Pilləkənin altında belə bir qardirobu var. Şey. Ev yaşayışlı ev, yəni yaşayışlı ev olub. İndi qardaşa pul lazımdır, satır. Hamam tualet bir yerdədir. Şurkasıdır, bax. Hər şey qaydasındadır. Kuxla mebeli, qaz aspirator. Kuxnası da 4-ün 4-ədir. Yəni 16 kvadrat kuxnasıdır. Qapıları da qəşəng qapılardır. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbə balkondur. Belə bir hol hissədir ikinci mərtəbədə. Qalxanda buradan belə qalxsın, hol hissəsidir. 3 dənə də otaqdır. Yavaş-yavaş çəkirəm ki, rahat baxasınız evi. Yəni hər bir şey qaydasındadır. Yuxarı mərtəbədəki otaqların hamısı maşallah yekədir. Bu əsas yataq otağıdır. 25 kvadrat rahat var. Qiyməti inanırsınız çox münasibdir ha. 178 minə. Çox münasib qiymətədir. 178 min. Sənəd paket kupça, ipotekaya da gedir. Real alıcı əlaqə saxlasın. Xaçar da məndədir. İstənilən vaxt göstərə bilərəm. Yəni günün istənilən vaxtı bu evi göstərmək olar. Allah xeyir versin. Bir dənə buranın da işığını yandırın, baxın. Görürsünüz, bax, qəşəng işıqlıdır. Gördünüz. Xeyirli olsun. 178 min paket kupça.